Azərgold qapalı səhmdar cəmiyyəti tərəfindən regional emal sahəsinin yaradılmasının ilk addımı olaraq Ağyoxuş qızıl yatağı istismara verildi. Layihənin icrası ilə tanışlıq məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev və İqtisadiyyat Nazirinin müavini Azərgold qapalı səhmdar cəmiyyətinin müşahidə şurasının sədri Rövşən Nəcəf Çovdar Filiz emalı sahəsində olublar. Ağyoxuş yatağının birinci mərhələsi biz onu Ağyoxuş 1 adlandırırıq. Həmin e, mədəndən e, filis e, suxurlarını almaq üçün ilk ilk partlayıcı işini həyata keçirdik. E, Ağyoxuş yatağının isə verilməsi e, burada Daşkəsən rayonunda e, çovdar e, inteqrə edilmiş regional emal e, sahəsinin yaradılmasında ilk addımdır. Bu layihə möhtərəm cənab prezident İlham Əliyevin ölkə iqtisadiyyatının stabilliyinin davamlılığının təmin edilməsi istiqamətində imzaladığı müvafiq sərəncama uyğun olaraq Azərqol qapalı səhmdar cəmiyyəti tərəfindən ölkədə yeni yataqların yaradılması istiqamətində hazırlanan tədbirlər planı çərçivəsində həyata keçirilir. Təsəvvür elin ki, bu regionda ətraf ərazilərdə mövcud olan ə lakin müstəqil şəkildə, yəni ayrı-ayrılıqda iqtisadi səmərəsiz olan yataqları biz bir məkan da eyni maddi-texniki bazanın istifadə edilməsi ilə iqtisadi səmərəli formasına çevirib, yəni onları iqtisadi səmərəli formada hasılat işlərinin təşkil edilməsinə nail oluruq. Qeyddəki ağ yoxuş layihəsinin icrası bölgənin sosial-iqtisadi inkişafına mühüm töhfələr verəcək. Yatağın bütün mərhələlərinin istismarı çərçivəsində 100-dən çox daimi iş yerinin açılması planlaşdırılır.